Azərbaycan və xarici ölkələrin yeniyetmələrini bir araya gətirən Salam Beynəlxalq Yeniyetmələrin Kino Festivalı özündə 13-17 yaşlı 300-dən çox insanı cəmləşdirir. Festival çərçivəsində yeniyetmələr dünya kinematografiyasının nümunələrini müzakirə edəcəklər və münsif kimi çıxış edərək qalibləri seçəcəklər. Kino Festivalın əsas məqsədi Azərbaycan və digər ölkələrin yeniyetmələri arasında dostluq əlaqələrinin yaradılması, mədəniyyətlərin qarşılıqlı təbliği, həmçinin xarici iştirakçıların vasitəsilə dünya ölkələrində Azərbaycan haqqında müsbət rəyin formalaşdırılmasına yardımcı olmaqdır. Festivalın ən çox sevdiyim tərəfi odur ki, burada müxtəlif ölkələrdən və mədəniyyətlərdən çoxlu insanlarla tanış olmaq olur. Kino haqqında çoxlu məlumat əldə etmək mümkündür. Buradan əldə etdiyimiz məlumat və təcrübəyə əsasən öz kinonuzu çəkə bilər, öz ideyalarınızı kinoya çevirə bilərsiniz. Beynəlxalq bir festival olduğuna görə burada biz bir-birimizin adət-ənənələrimizi bölüşmüş sayılırıq. Yəni, festivaldan gözlədiklərim daha çoxdur. Növbəti günlərdə daha yaxşı şeylər də gözləyirəm. Hindistan nümayəndə heyətinin üzvü Mira Patacharya isə qonaqpərvərliyə və dəvətə görə təşkilatçılara xüsusi minnətdarlıq edib. Festivalda iştirak etmək üçün dəvətə görə hökumətinizə təşəkkür edirəm. Burada 10 müxtəlif millətdən olan uşaqlar toplaşaraq öz fikirlərini kino ilə ifadə edirlər. Bu, böyük təcrübədir. Xalqınız çox qonaqpərvərdir. Bütün narahatlıqlarımızı və gərginliyi unutmuşuq. Özümüzü evimizdə kimi hiss edirik. Dünən küçədə gəzəndə bir hadisəni müşahidə etdim. Taksi sürücüsü hincə mahnı oxuyurdu. Dilimin burada da tanındığını öyrəndim. Azərbaycan xalqı gözəl xalqdır. Qeyd edək ki, Salam Beynəlxalq Yeniyetmələrin Kino Festivalı sentyabrın 2-dən 5-ə qədər davam edəcək.